Xəbər verdiyimiz kimi, dünən saat 19 radələrində Abşeron rayonu Qobu qəsəbəsində 30 yaşlı Hüseynli Fərid 20 yaşlı arvadı Leyla Hüseynliyə 8 aylıq övladına və özünə kəsicili deşik alətlə xəsarət yetirib. Nəticədə 20 yaşlı ana ölüb. Körpə və ata xəstəxanaya yerləşdirilsə də, 8 aylıq körpənin həyatını xilas etmək mümkün olmayıb. Leyla Bakı Dövlət Universitetinin 3-cü kurs tələbəsi olub. O bioloji müəllimliyi üzrə təhsil alırmış. Faktla bağlı Abşeron rayon prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. İbtidai istintaq davam etdirilir.